Aleykum salam və rahmatullah. Qardaş soruşur ki, müsəlmanın müsəlman üzərində olan haqlarından biri də dəvətə icabət etməsidir. Bu qadınlar haqqında da belədirmi? Qadınları hər hansısa bir qadın dəvət edərsə, həmin qadının üzərində də ona icabət etmək vacibdirmi? Qardaşlar, Buxar və Müslümin rəvat elədiyi səhih hədisdə Muhammed sallallahu aleyhi ve sellemden Abu Hurayra radıyallahu anhu rivayet edir ki, deyir ki, mən Allah Resulunun belə dediyini eşitdim. Müslümanın müslüman üzərindəki haqqı 5-dir. Salama cavab verməsi, xəstəni ziyarət etməsi, cənazənin ardınca getməsi, dəvətə icabət etməsi və həmçinin axsırana yarhamukallah deməsi. Alimlər qardaşlar, dəvətə icabət edilməsini hansı ki müsəlmana vacibdir, hansı ki müsəlman dəvətə icabət eləməlidir, onu iki qismə bölmüşlər. Birinci, insanın toy məclisinə çağırılması, toya dəvət olunması, alimlər bunun vacib olmasını deyirlər. Bu dəvətə gedilməsi hər bir müsəlmanın üzərinə vacibdir. İkinci isə, toy məclisindən başqa bir məclisə gedilməsi, hansı növ dəvət olursa olsun, həmin məclislərə gedilməsi. Cümhur alimlər qardaşlar bunun həmin dəvətə icabət edilməsinin müstahab olmasına deyirlər. Bu mənada yalnız bəzi şafiilər və həmçinin zahirlər müxalif olmuşlar. Şafi alimlərindən bəziləri və həmçinin zahirlər bu dəvətə icabətin də vacib olmasına qeyd ediblər. Lakin alimlər dəvətə icabət edilməsinin bəzi şərtlər olduğu halda gedilməsinə icazə verirlər. Yəni, bəzi hallar var ki, əgər bu şərtlər olarsa, insan həmin dəvətə icabət edə bilər, hansı ki o vacib dəvətdir, yəni toya çağırılmış dəvətdir. Birinci şərtlərdən biri, insan getdiyi və dəvət olunduğu məclisdə münkər və haramlar olmamalıdır, qardaşlar. Əgər o məclisə gedə bilər bir halda ki, orada münkər varsa, həmin münkəri aradan qaldıra biləcəksə, o zaman həmin dəvət olunmuş yerə icabət eləməlidir və getməlidir ki, o münkəri aradan qaldırsın. Yox, əgər münkəri aradan qaldıra bilmirsə və onu dəyişdirə bilməyəcəksə, həmin məclisə getməsi ona qadağandır. İkinci, qardaşlar, hər hansısa bir bidət əhlinin dəvət elədiyi məclisə insan getməməlidir və onu tərk eləməlidir. Bu zaman insana vacib olmur həmin məclisə getmək. Üçüncü, qardaşlar, insanı öz məclisinə dəvət edən müsəlman olmalıdır. Qeyri-müsəlmanların dəvətinə icabət eləmək vacib deyil, qardaşlar. Necə ki, Muhammed sallallahu aleyhi ve sellem deyir ki, müsəlmanın müsəlman üzərində olan haqqı 5-dir. Qeyri-müsəlmanların dəvətinə hətta toy olsa belə icabət eləmək vacib deyil. Dördüncü, qardaşlar, hansı toya ki çağırılıb vacib bir dəvətdir, orada yeyiləcəklər mübah olmalıdır və yeyilməsi halal olmalıdır, yoxsa o məclisə getmək qadağandır. Həmçinin həmin dəvətə icabət etməsi onun üzərinə ondan daha vacib olan bir məsələnin aradan qaldırılmamasına gətirməməlidir. Əgər üzərində vacib bir məsələ var, vacib bir işi var, hansı ki toydan daha vacibdir, həmin dəvətə icabət etməyə bilər, qardaşlar. Və həmçinin insan o zaman getməyə bilər ki, dəvət olunduğu yerə ona bu zərər olsun. Həmin dəvətə icabət eləməsi zərər olsun, uzaq bir yol olsun, səfərə çıxmaq olsun və uzun bir yol qət etməsi ona gərəkdirsin və həmçinin yanında olunması lazım olan və vacib olan adamları tərk etməsi, ona ehtiyacı olan adamları tərk etməsini gərəkdirirsə, o zaman getməyə bilər, qardaşlar. Və həmçinin yeddinci, əgər birbaşa həmin kəsə müraciət olunmayıbsa toya gəlinməsi, o zaman getməyə bilər. Yəni, müsəlmanlar bir yerdə oturub və bir kəs deyir ki, qardaşlar, sizləri toya çağırıram. Əgər xüsusi olaraq bir kəsə səni toya çağırıram deyilməyibsə və ad çəkilməyibsə, insan getməyə bilər, o zaman ona toy vacib olmur. Qadınlara gəldikdə isə, qardaşlar, qadınlarda bu şərtlərlə bərabər ərinin
icazəsi olmalıdır. Çünki qadının halı kişinin halı kimi deyil. Bu məsələlərdə bəzi məsələlər var ki, qadınlar bu məsələlərdə kişilərdən fərqlənirlər. Əgər qadın dəvət olunursa və əri icazə vermirsə, o zaman həmin çağırılan yerə getməyə bilər. Və kişilərə də toy məclisinə getmək icazəlidir və vacibdir. Digər toydan başqa çağırılan məclislərə getmək isə müstahabdır, getməyə bilər. Və toya da saydığımız bu 7 şərtlə gedə bilər. Əgər bu qadağalar və maniyələr yoxdursa, həmin toya icabət edə bilər. Allah daha gözəl bilir.